Reytinqin hazırlanması, eyni zamanda reytinqin tərtib olunması metodologiyası hər bir şirkət üçün fərqlidir. Eyni zamanda bu şirkətlər üçün fərqli olmaqla yanaşı, bütövlükdə dövlətlər, yəni stakeholderlər üçün reytinqin hazırlanması da asılıdır. Yəni dövlət üçün reytinqin hazırlanması, hazırlanan zaman fərqli metodologiyanın istifadəni bu zaman təbii ki, dövlətin, dövlətdəki mövcud vəziyyət, qiymətləndir, iqtisadi vəziyyət, eyni zamanda qısa və uzun müddətli perspektivdə dövlətin inkişaf imkanları, həmin dövlət üçün iqtisadiyyatda mövcud risklər və çətinliklər qiymətləndirilir və təbii ki, eyni zamanda müxtəlif, xüsusən makroiqtisadi göstəricilər dövlətə reytingin verilməsi baxımından əsas faktor olur. Banklar üçün reyting müəyyənləşdirən zaman çox fərqli metodologiyanın istifadəlidir. Bura yalnız bankların likvidlik dərəcəsi deyil, hətta banklarda idarə etmə menecment sistemi belə nəzərə alınır. Bu zaman hətta banklarda qərarların necə qəbul edilməsi, bankın idarə heyətinin, banklarda olan digər menecerlərin qərarların qəbul edilməsinin iştirak səviyyəsi belə əsas indikatorlardan biri kimi götürülür. Təbii ki, bankların borcu ötəlikləri, bankların uzun müddətli və qısa müddətli ötəlikləri, bankların likvidlik, beləcə də nağd likvidlik səviyyəsi əsas indikatorlar kimi banklar reytinqlərinin verilməsində nəzərə alır. O baxımdan təbii ki, reytinqlər verilən zaman həmin qurumların və ya dövlətin mövcud vəziyyəti ilə yanaşı, eyni zamanda qısa və uzun müddətli dövrdə məhz dövlətin, beləcə də şirkətin və Kommersiya Bankının qarşılaşa biləcəyi risklər və çətinliklər nəzərə alır. O baxımdan məhz verilən qiymətləndirmələr yalnız həmin zaman və ya qısa müddətli dövrdəki mövcud və perspektiv vəziyyətin deyil, eyni zamanda orta və uzun müddətli dövrdə dövlətin üzləşə biləcəyi risklər nəzərə alınmaq hazırlanır.